Salam dəyərli izləyicilərim, bugün sizə Xətai rayonu Afiyyədin Cəlilov Qış ünvanında yerləşən bax bu gözəl gəlinlik mağazını sizə təqdim edirəm. Əzizlərim, mağaza satışda deyil, içindəki bu hazır biznes, yəni bu paltarlar hamısı satışa çıxarılır. Əzizləyicilərim, mağaza yiyərsə başqa bir biznes açıb, ona görə də bunu başqa işli adama təhvil verir. Əzizlərim, ümumi heç nəyə əl dəymədən bax bu vəziyyətdə bütün 150-yə kimi hardasa paltarlar var. Hamısını 25 min manatla, bax burada belə nə var, gəlsin olsun işləsin, belə satır. Amma tək də istəyən olsa paltarları ən aşağı o kiraya verilən qiymətlə 350 manatla, bax bu xına paltarlardır. Bütün bax burada hansı son model deyirsiniz, gənlik paltarları var. Hələ bax bu otaqda da baxın, yəni biraz mən içəri otaqdan çəkdim, baxın. Bax görün, bax nə gözə gənlik paltarlardır. Bu paltarları görəndə adam istəyir kişiyə deyir ki, ay kişi 43 il deyə bilərmişik, gəl təzənə bir dəfə də bu gənlik paltarı giyinim, bir dəfə də toy eləyim. O qədər adam həvəsə gəlir ki, bu paltarları görəndə. Əzizlərim, bax gördünüz, baba, bu hamısı son model paltarlar ki, işlək son modda olan paltarlarda 350 manatdan biri satışa, yəni kirayə yox, satışa verilir. Hər kim alsa Allah xeyirli versin, tələsin biznesmenlər, bu işlə məşğul olan xanımlar.